Salam əzizlər, hər vaxtınız xeyirli olsun. Mən Əli müəllim. Bugün yenidən sizlərin qarşısındayım və bugün sizlərə Dimin yeni mənimki kitabının yeni sual tiplərindən biri olan Xarab saat segmentinin tamamlanması dərsli qarşınızdayım. Adına baxanda heç nə anlaşılmır, heç nə başa düşülmür, amma bugün mən sizə bu dərsi də izah edəcəm ki, hamıya hər şey aydın olsun. Yeni sualdır, əvvəllər heç bir kitabda olmayıb və Dimin yeni nəşrində, yeni mənimki kitabında bu mövzula bağlı suallar var deyə özümə borc bildim ki, mən sizə bu sualları izah edeyim. Çünki yeni sual olduğundan qəbul düşmə ehtimalı ola biləcək suallardan biridir. Öncədən onu deyim ki, çətin mövzu deyil, asan mövzudur. Yəni, adama ilk baxışda çətin görsənir. Amma əslində, öz daxilində rahat mövzulardan biridir. Gəlin, vaxt itirməyək, başlayaq dərsimizin izahına. Biz gördük ki, belə bir sualdır. Əvvəlcə biz görək ki, burada hansı məntiq var, sonra keçək suallarımızı izah edək. Mən baxıram ki, burada bəzi rəqəmlər verilib. Məsələn, baxın, bu 0-dır. Yəqin görürsünüz. Burada verilən 1-dir. Yəni, bu elektron saatlardakı rəqəmlər var, ha? Saatın rəqəmləri. Bax, onlardır. Bu 2-dir. Yəqin bunları hamısı seçə bilir. Bu 3-dür. Sonraki 4-dür. 5-dir bu. Bu 6-dır. Baxın, bu 7-dir. Bu 8-dir. Və sonuncu 9-dur. Yəqin ki, bunlar hamısı səbir ki, bunlar elektron, belə etsək, saatın lövhəsindəki rəqəmlərdir, düzdür. İndi bizim bu tip suallarımızda bu hissələrin, yəni segmentlərin, bax bu hissələr ki, bu hissə, bu hissə, bura, bura, bu hissələr. Bu hissələrdən hansısa bir xarab olur və deyir ki, toplama əməlini tamamlamaq üçün o segmentlərin hansı xarabdır, bunları müəyyənləşdirir. Yəni, tutaq ki, bizdə, baxın, belə bir sualdır. 3 və 6-nın cəmindən 9 alır. Görürsün yəqin ki, bu 3-dür. Bunu hamı görür. Bu 6-dır. Bunu da hamı görür. Bunların cəmindən 9 alınır. Baxın, 9. Bunu da məncə hamı görür. Düzdür. İndi bizim bu tip sualımızda bəzi segmentlər xarab olur. Deyir ki, xarab olan segmentlərin sayını müəyyənləşdirir. Yəni, bizim bu sualımızda tutaq ki, məsələn, indi mən sizə bunu belə göstərəcəm. Sizlərə tam aydın olsun. Belə bir şey. Tutaq ki, bizdə baxın bura. Məsələn, bizdə bu hissə qara deyil. Bizdə tutaq ki, bu hissə ağdır. Məsələn, deyirəm mən bunu. Və mənə deyir ki, bizdə bu cəmdən, baxın bu cəmdən, bu cəmin alınmasından, yəni bu alınırsa, hansı segment xarabdır o tapılmalıdır. Yəni, siz də artıq deyəcəyiz ki, müəllim, baxırıq ki, baxın, buradakı bu segment, belə tamamlanmalıdır ki, bizdə 3 və 6-nın cəmində 9 alırsın. Gəlin, mən isə başlayayım artıq bu sual tiplərini izah eləməyə. Artıq 15-də hər şey tam aydın olacaq. Sual nömrə 1. Bizə belə bir sual verilib və bizə deyir ki, baxın, bu lövhədə bəzi segmentlər işığı yanmır, yəni xarab olub. Onların neçəsi xarabdırsa, onların sayını müəyyənləşdir. Yəni, xarab olanların sayını müəyyənləşdir. İndi yaxşı, mən buradan qırmızı rəng götürürəm ki, seçilsin qara rənglərini, mən bunları başlayıram, sizə izah edəmirəm. Mən də bu yuxarıda, baxın, köməkçi vasitəni, köməkçi lövhə vermişəm, sizlər rəqəmləri görə bilərsiniz deyə. İmtihanda sizdə bu lövhə olmayacaq, əgər bu sual imtihana düşsə. Siz indidən hansı rəqəm necə görsənir, onu mütləq əzbərləyin. Çünki imtihanda yenə edirəm, bu köməkçi vasitə, köməkçi lövhə olmayacaq. Əgər sizə bu sual düşsə, ancaq sizə bu lövhəni verəcək və deyəcək ki, bu sualı həll edin. İndi mən baxıram ki, bizim bu sualımızda bunun cəmindən alınıb bu. Bunu olsa bütün hamı görür. İndi bizə təbii ki, bu qiymətlər çox böyük qiymətlər ola bilməz. Çünki bizdə, baxın, bu bir dənə rəqəmdir. Bu rəqəm bizdə maksimum ola bilər neçə? Maksimum ola bilər 9. Düzdür. İndi yaxşı. Mən baxıram bura. Baxıram ki, məndə bu quruluş burada verilənlərdən hansına oxşuyor? Baxıram ki, məsələn, baxın, 1-ə oxşamır. Çünki 1-in, bax, burasında qara xət yoxdur. Deməli, 1 deyil. Düzdür. Sonra, baxıram ki, 3-ə oxşamır. Çünki 3-ün burasında, baxın, qara yoxdur. 3-də səhvdir. Sonra baxıram, 4-ə oxşamır. 4-ün burasında qara yoxdur. 5-ə də oxşamır. Bunları sildim. Hətta baxın, 7-yə də oxşamır, 9-da oxşamır. Çünki burada qara var, amma onlarda yoxdur. Deməli, bu verilən ifadə ola bilər 6, 8, 2 və yaxud da 0. İndi 0-ı saymayacaq bu tiplərdə. Çünki 0-ı yazsam, hamısı eyni şey alınır deyə. Bu suallarda 0-ı vecimə almayacaq, 0-siz bunu həll edəcəm. İndi baxıram, 2, 6 və 8.
Bunlardan hansı bu ola bilər? Eğer ki bizde bakın burada verilen ifadə 8 olsaydı, 8 olsaydı, mende bak burada verilen ifadə, yəni 1 olmalıdı ki, onların cəminden maksimal 9 alınsın. Ama tabii ki, bizde bakın bu ifadədən 1 alınma bilməz. Çünkü bizde 1 olanda, dikkatden fikir verin, 1'in burasında 2 tane xət var, ama bizde burada da xət var. Demek bu 1 olabilməz. Demek bizde bu 8 olsaydı. Bu 1 olabilməzdi. Bu 2 olsa eğer, 2 de olabilməz olmasa, bu artık 10 olur. Demek bu mümkün değil. 8 de olmaz. Bəs yaxşı nə olmalı ki bizim cavabımız düz almasın? Dikkatle fikir verin bura. Bizde burada 2 var. Görürsünüz. Mən eğer baxın, bu hissəni qaraltsam, hətta baxın, bu hissəni de qızartsam. Belə deyək. Qızartsaq deyək. Çünkü qara deyil, kırmızıdır. Qızartsam. Baxın, məndə burada alındı nə? Alındı 2. 2'ni yazıram baxın bura. Yəqin gördünüz, düzdür. İndi mən baxıram ki, bəs mən burada neyin edilərəm ki, mənimdə baxın buradakı qiymət alansın. Ümumiyyətcə, içərisində belə xət olan bizdə burada nələr var? Baxıram, bir dənə 8 var. Çünki bütün tərəflərində baxın belə xətlər olan bir dənə 8-dədir, düzdür. Deməli, məndə bu olmalıdır nə? Bu olmalıdır 8. Yəqin görürsünüz. Onda 2 ilə nəyin cəminə 8 edilir? 6'nın cəminindən. Demek bu məndə 6 olmalıdırsa, onda məndə bura qızarmalıdır. Bu da qızarmalıdır. Hətta bu da qızarmalıdır ki, məndə 6 rəqəmi alınsın. Yəqin bu hissənə hamı anladı. İndi mənə deyir ki, xarab olan segmentlərin sayını tapın. Baxıram, məndə səs xarab olub. Xarab olanın bir dənəsi, baxın, buradadır. 1, 2, 3, 4, 5... 6, 7 və 8. Məndə 8 dənə xarab olan segment var. Deməli, sualın cavabı oldu 8. Baxın, bizdən bunu istəyirdi. Deyir ki, tapın görək, cəmindən nə alınmalıdır? Və işığı yanmayan segmentlərin sayını göstərin. Tapdıq ki, ikisi buradadır, üçü buradadır, üçü də buradadır. Cəmi 8 dənə segment xarabdır. Bunu bildiksə, keçirəm sual 2-yə. Düzdür, bir az çətin gələ bilərsiniz ilk başta, amma sonradan çox-çox rahat sizdə alınacaq. İndi mən baxıram, məndə birinci verilən bu işarə, yəni bu ifadə hansı ədədə oxşuyor? Baxıram ki, məsələn, 2-yə oxşamır. Çünki 2-nin baxın burasında, belə desək, işıq yanmır. Amma bizim ifadəmizdə orada, baxın, burada işıq yanır. Yəqin görürsünüz. Bu ola bilməz, düzdür. Təbii ki, 1 də olmaz. 1-in burasında belə hissə yoxdur. Sıfır da olmaz. Çünki sıfırın ortası yoxdur. Bunları sildim. Sonra baxıram 3-ü oxşuyur. 2-yi verirsin. Bir dənə aşağına ala biləsən. Məndə 3 alınır. Düzdür. 3 qalsın havada. O birilərə baxıram. Tutaq ki 4-ü oxşuyurmu? Baxıram. Burasında 4-ün qara yoxdur. Amma burada var. 4 səhvdir. 5 səhvdir. Çünki 5-in burasında qara yoxdur. Səhvdir. 6 da təbii ki səhvdir. 6-nın burası yoxdur. 7-də səhvdir, 7-nin ortası yoxdur. 8 ola bilər və 9 ola bilər. Amma 8 olsaydı bizdə bu ifadə maksimal 1 olmalıydı ki, cəmindən maksimum 9 alınsın. Amma bizdə bu ifadə 1 ola bilməz. Çünki 1-in bizdə, baxın, burasında qara olmalı deyil. Onda 8 də deyil, 9 də deyil. Bir dənə qaldı 3. Deməli, tapdıq ki, bizdə verilən bu ifadənin burası 100% qara olmalı ki, bizdə bu ifadə olsun 3. Düzdür. Yaxşı. Tapdıq ki, bizdə bu 3-ə bərabərdir. Bu 3-dürsə, baxıram indi orta hissəyə. Bu orta hissə nəyə oxşuyur? Təbii ki, mən bu ortaya belə bir xət atsam, bu artıq oxşuyur 4-ə. Yəqin görürsünüz. İndi 3 və 4-ün cəmindən neçə alınır? 7 alınır da. Mən xəttin birini baxın, bu hissəyə atsam, alınır mı 7 bizdə? Bəli, alınır. Deməli, nə olur? Bizdə birinci 3, ikinci 4 imiş ki, ikisinin cəmindən bizdə 7 alınır. İndi mənə deyir ki, xarab segmentlərin sayını tapın. Düzdür. Baxıram, xarabın biri buradadır, ikincisi burada, üçüncüsü burada. Yəni, 3 dənə segmentin işığı yanmamış. Yəni, 3 dənəsi xarab imiş. Düzdür. Bəs yaxşı. Görək burada başqa versiya var mı? Mən hal-hazırda baxıram, başqa versiya yoxdur. Bəli, hər şey qaydasındadır. Hər həftəndə 3 və 4 cəmindən 7 alınır. Bunları bildiksə, bu sual sizə tapşırıqdır. Bu sual da eyni qaydada, mütləq formada
işləyirsiniz və bunun cavabında rəyləri qeyd edin ki, hə, sizin üçün vərdiş yaransın, bu sual tiplərini işləməyi öyrənə biləsiniz deyə. Mütləq formada bu sualın cavabını rəyləri qeyd edin. Keçirəm növbəti suala. Bu sualda o suallara oxşardır, sadəcə biraz fərqi var. O fərqi də ondan ibarətdir ki, bizdə baxın artıq burada ipucu verilməyib. Düzdür. İndi yaxşı. Yenə baxıram, eyni həldir, sadəcə biraz fərqi var. Diqqətlə fikir verir bura. Baxırıq ki, yenə bununla bunun cəmindən bizdə bu sağ hissə alınıb. Eyni prosesdə fərqi yoxdur. Baxıram ki, məndə bu verilən ifadə ki var, baxın bu ifadə. Görək bu nəyə oxşayır? Baxıram sıfıra oxşamır. Çünki ortasında xətt var. 1-ə oxşamır, çünki baxın burada xətt var. 2-yə oxşamır, çünki baxın burasında ağdı, burada qırmızı var. 3-də deyil, çünki 3-ün də burasında baxın ağdı, burasında qırmızı var. Düzdür. 4 deyil, çünki 4-ün aşağısı yoxdur, burada aşağı qaradır. 5 qalsın elə ki, baxıram. 6 da qalsın, 7-yə baxıram. 7 olmaz, çünki 7-nin burası ağdı, amma burada qara var. 8 ola bilər təbii ki, amma 8 olmaz, onu da deyim niyə. Çünki əgər bu 8 olsa məndə, onda yenə bura 1 olmalıdır ki, maksimal 9 alınsın. Amma bizdə buradan 1 alınmaz. Çünki bizdə 1 olması üçün bura qara olmalıdır, bura ağ olmalıdır. Demək 8-dən 9 əsəfdir. Onda bir dənə versiya qaldı nə? Bir dənə versiya qaldı 5 və 6. Amma bilmirəm ki, ya 5-dir, ya 6-dır. Onu tapmaq lazım sadəcə. Düzdür. Tutaq ki, məndə baxın, bu 6 olsa, fikir verin, cavab alınmayacaq. Səbəbini də deyirəm indi sizə. Baxın, bu qayda bu 6 olsaydı, 6 olsaydı. Baxın, bizdə bu ifadə, baxıram ki, 1 olmaz. Çünki, baxın, burası qaradır. 2 olmaz. Çünki 2-də burası ağdır, amma bura qara verilib. Olmaz. 3-də olmaz. Düzdür. Çünki 3-də də burası ağdır, amma bura qaradır. 4 olsa isə, 4 olsa isə, 6 və 4-ün cəmindən artıq 10 alınır. Amma bu maksimal 9 ola bilər bir dənəsi. Deməli, onda birinci verilən 6 da səhvdir. Birinci 6 səhvdirsə, onda avtomatik 6-ını da silsəm, fikir verin, bir dənə qaldı 5. Deməli, bizdə bu ifadə olmalıdır nə? Bu ifadə bizdə olmalıdır 5. Yəqin görürsünüz. Bizdə bu oldu 5. Bunu yazdım. İndi ikinciyə baxsam, bayaq dedim, ikinci 0 olmaz. Daha doğrusu 0 olar. Fikir verin. Baxın, bu qayıtda, bu qayıtda. Mən bunu belə qarılasam, məndə burada 0 alınır. Amma mən bunu 0 yazsam, artıq bu versiyada 5 olmalıdır. Yəqin görürsünüz. Çünki bizdə 5-dən 0-ın cəmindən 5 alınır da. Amma bu tipli suallarda çox da 0-ı qoymurlar. İndi mən burada qeyd eləməmişəm. Burada bir şərt olmalı idi ki, 0 yazmaq qadağandır. Çünki o tip testlərin bəzilərini mən görmüşəm, orada şərt var ki, bəzi suallarda 0 yazmaq qadağandır. Bu sual da onlardan biridir. Sadəcə öz-özdən bir şərt əlavə edin ki, 0 yazmaq qadağandır. Yəni, mən burada 0-ı nəzərə almayacam. Amma bir dənə nəyə eləyəcəm? Deyəcəm ki, indi 0 olmasa belə, baxın, bu ifadə 0-dan başqa 1-ə oxşamır. Çünki 1-in burasında qara yoxdur. 2-də də burada qara yoxdur, 3-də də yoxdur. Amma 4-də var. İndi 5-də də var. Amma mən burada 5 yazsam, fikir verir 5 yazsam, 5-lə 5 cəmindən 10 alınır. Amma bu bir dənə rəqəmdir, 2 dənə rəqəm deyil. Onda deməli, maksimal. Bizdə baxın, burada mütləq formada 4 alınmalıdır ki, 4 alınmalıdır ki, bizdə 5 və 4 cəmindən maksimal 9 alınsın. Düzdür. 9 alınması üçün də bizdə burada fikir verindi. Bura mütləq işığı yanmalıdır. Buranın mütləq işığı yanmalıdır. Buranın da mütləq işığı yanmalıdır. Hətta buranın da işığı yanmalıdır mütləq formada. Hətta buranın da. Deməli, nə oldu? 9 olması üçün bu segmentlərin işığı yanmalıdır. Onda nə baş verindi? Mən baxıram, görün. İşığı yanan segmentlər neçə dənə oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Deməli oldu. Məndə 11 dənə segmentin işığı yanmalıdır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Deməli, 11 dənə segmentin işığı yanmalıdır ki, bizim bu toplama əməlimiz doğru alınsın. Bunu bildiysə, keçək bunun növbət sualda
tapşırıq da sizler için. Bu sualı mütləq formada bayağı kimi işleyirsiniz ve sualın cevabını rəylərə qeyd edirsiniz. Ve artık bizler de biləcəyik ki, sizlerde bu sual tipi alınır mı, yoksa yok. Bunu da bildimsə, gəlirəm növbəti sual nömrə 8-ə. Belə bir sualdır, artık fikir verin. Burada 2 dənə rəqəm verilib. Yəqin görürsünüz. Demek onda bu ifadəyə, bu hissəyə daha böyük rəqəmlər yazmaq mümkün de olar. İndi yaxşı. Baxıram nəyə? Baxıram ki, mənə birinci ifadəmlə ikinci ifadəm eyni şey. Düzdür. Bəs yaxşı. Mən birinci ifadəyə hansı, belə desək, rəqəmlər yaza bilərəm. Baxıram, 0 ola bilər təbii ki, amma 0 deyək. 0 saymayacağım ümumiyyətlə. Çünki bura 0 olsa, 0 nəyə topluyoruz, topluyun. Bizdə bir rəqəmli alınmalıdır. Amma bizdə burada 2 rəqəmli verilib. Onun üçün 0 olmaz təbii ki. 0-ı silirəm ümumiyyətlə şərtdən. Baxıram, o birisi rəqəmlərə. 1 olmaz. Çünki, baxın, 1-in burası boşdur. Qara deyil. 2 olmaz. Çünki 2-nin, baxın, burası qara deyil. 3 də olmaz. Sildim. 4 də olmaz. Baxın, 4-ün yuxarısı qara deyil. Bunları sildim. 5 olmaz. Çünki, baxın, burada 5-in burası ağdır. Burada qara verilib. Səhvdir. 6 olmaz. Çünki 6-nın burası ağdır. Amma burada qara verilib. Bu da səhvdir. 7 olmaz. Çünki 7-nin burası ağdır. Burada qara verilib. Yəni, 7 də səhvdir. Düzdür. Qaldı bir dənə. 8-dən 9. İndi mən hardan bilim ki, bu 8-dir ya 9-dur. Diqqətlə fikir verin bu hissəyə. Bizdə bunlar 8 ola bilməz. Səbəbini gəlin mənsə, ən sadə formada izah edin. Məndə əgər bura, baxın bura, 8 olsa, 8 olsa, görün nə baş verir. Bu 8 olsaydı, bizdə baxın bu da, əgər ki, 8 olsa, görün nə olur indi. 8-8 cəmdən alınır 16. Lap deyək ki, bizdə bu 1 olsun. Amma baxın, bizdə buradan 6 alınmır. 6-nın baxın, burası ağdır. Amma bizdə bura qaradır. Olsun, bu 8 ola bilməz. Onda birinci 8 qalsın. Mən ikincini 9 edeyim. Görək, bəs məndə bu alınır mı? Baxın, mən bunu 9 eləsəm əgər. 9 eləsəm əgər. Görün də baş verəcək. 8-9 cəmindən alınır 17. Mən bunları qaraltsam, buradan 1 alınır. Amma ikincidən 7 alınmır. Çünki fikir verin, 7-nin bizdə. Baxın, burası boşdur, amma bura qaradır. Olsun olmaz. Bundan 7 alınmaz. Deməli, onda nə oldu? Birincinin 8 olma ehtimal səhvdir. Onda birinci 8 də olmayacaqsa, birbaşa mən bunlara, çünki artıq heç biri olmadı. Yazıram birbaşa 9-u. Yəni, mən bura yazıram, baxın, 9-u. Mən burada 9-u qaralayıram. Buradan 9-u qaralamaq üçün, 9-u almaq üçün bu segmentlərin işini yandırdım. Onda mən bu segmentdə işini yandırmalıyam ki, 9 alınsın. Hətta bu segmentdə işini yandırmalıyam ki, 9 alınsın. Bizdə bunlardan 9-9 cəmindən alınır neçə? Alınır 18. Bu 9-dur, bu da 9-dur. Cəmin alınmalıdır 18. Görək alınır mı? Həqiqətən alınır. Çünki, baxın, mən bunları burada qaraltsam bu qaydada. Məndə burada birincidə 1 alınır. Və mən bu yanmayan segmentləri də işini yandırsam, görün nə baş verir? Avtomatik məndə alınır 18. Yəqin gördünüz. Deməli, nə olmalıdır indi? Yanmayan segmentlərin sayını tapırıq. 1, 2, 3, 4, 5, 6, 7 və 8. Deməli, nə oldu? 8 dənə segmentin işığı yanmalıdır ki, bizdə toplama doğru alınsın. Bunu bildiksə, keçək növbəti sualımıza. Bu sualda eyni qayda həll olunur. Gəlin, bu sualda mən sizlərə izah edeyim. Baxıram ki, eyni şeydir, fərqi yoxdur. Bununla, yenə bunun cəmindən alınıb, təbii ki, sağırsa. İpucuları çoxdur. İpucularının biri ondan ibarətdir ki, bizdə bu birinci var ha. Bu birinci nə ola bilər, nə ola bilməz. Baxıram ki, birinci 0 olmaz. 0-ın ortası boşdur, burada doludur. 1 olmaz təbii ki, oxşamır. 2 olmaz, çünki 2-nin burası baxın boşdur. Bizdə dolu verilib. 3 olmaz. 3-ün burası boşdur, baxın, dolu verilib. 4 olmaz. 4-ün aşağısı boşdur. Burada doludur. 5 olmaz. 5-in sağ tərəfi boşdur. Burada dolu verilib. 6 da görsən ki, 7 səhvdir. Qaldı 8-dən 9. 9 olmaz. Çünki baxın bura, 9-un burası ağdır. Burası amma qaradır. Bir dənə qalır 8 düzdür.
Deməli tapdıq ki 100%, birinci 8-dir. Onda mən bunları burada qaraldıram, göyərdirəm ki bu olsun, məndə 8. Düzdür? Məndə deməli nə oldu? Məndə birinci oldu 8. Birinci məndə 8 oldusa, keçirəm indi ikincilərə. İkinci nə ola bilər? Diqqətlə fikir verin bura. İkinci bizdə baxıram ki 0 olmaz, çünki 0-ın ortası boşdur, burada dolu verilir. 1 olmaz, yəqin görürsüz. 2 də olmaz, heç oxşamır. 3 olmaz, 4 də olmaz. 5 elə 1, 5, 5-in özüdür. 5 ola bilər. 6-ya baxıram. Baxın 6 ola bilər. Çünki burası mən qaraltsam, göyərsəm yəni. 6 olar. Baxıram 7 də alınmaz. 8, 9 alına bilər. Amma, amma. Mən əgər baxın bura. 8 yazsam, 8 yazsam. 8, 8 cəmi 16 alınır. Deyək ki, bizdə bu 1-dir. Tutaq ki. Amma bizdə 6 alınması üçün. Baxın 6-nın burası ağdır. Amma bizdə bura qara verilir. Deməli bu 8 ola bilməz. Bəs yaxşı bizdə bura 8 yox. 9 olsa bəs nə olacaq? Gəl 9 da yoxlayaq. Tutaq ki bizdə baxın bu. Bu qayıtda 9 olsa 8, 9 cəmindən 17 alınır. Amma bizdə baxın bu segment 7 deyil. Çünki bizdə 7-nin burası boşdur. Amma bizdə bura doludur. 9 da olmaz. 9 da olmayacaqsa gəlin yoxlayaq elə 5-in özünü. 5 olsa 8, 5 cəmindən 13 eləyir. Amma bizdə 3-ün baxın burası boşdur, amma bura dolu verilir. Bu 5 də olmayacaqsa, 5 də olmayacaqsa, bir dənə versiya qaldı da bizdə. O da nədir? 6-dır. Mən bura əgər bir dənə buranı doldursam, burada alınsa 6, 8 və 6 cəmindən alınır neçə? Alınır 14. Onda bura qaralmalıdır ki, yəni görməlidir ki, işıq yanmalıdır ki 1 olsun və məndə burayla bura dolmalıdır ki, biz də segmentin işıqları yanmalıdır ki, 4 alansın. Yəni, nə oldu? Bu oldu 8, bu oldu 6, bu da oldu 1-dən 4. Yəni, 8-dən 6 cəmindən 14 alındı. Bu qədər sadə. İlk başta sizə çətin görə bilər, amma bir az diqqətlə baxandan sonra çox rahat formada bu suallarda işləyə biləcəksiniz. Əziz tələbələr, bu sualda mütləq formada rəylərdə cavabını qeyd edirsiniz. Bu da sizə tapşırıqdır, çətin sual deyil. Elə bu 3 dənə tapşırıqı işləsəz, artıq imtihanda bu suallar sizə düşsə, bu sualları çox rahat formada işləyə biləcəksiniz. Yaxşı əziz tələbələr, bu izahlıq bu qədər olsun. Videonu bəyəndinizsə, dərs bəyəndinizsə, videomu, dərsi bəyənməyi unutmayın ki, bizlər də sizə hər gün axşam bu saatlarda yeni sual tiplərini izah edək. Və qeyd edeyim ki, böyük ehtimalla sabah axşam saat 10-da da, yenə bu saatda da növbət qəbul tipli testləri sizlərə mən izah edəcəm. Yaxşı əziz tələbələr, bu izahlıq bu qədər olsun. Sağ olun, uğurlar sizə.